Onun təşəbbüsüyle bir çox önemli layihələr Azərbaycanda həyata keçirilmişdir. Onların arasında əlbəttə ki, Bakıya təmiz içməli suyun gətirilməsi layihəsini xüsusilə qeyd etməliyəm. Şollar su kəməri bugünə qədər fəaliyyətdədir. Bugünə qədər Bakını, Sumqayıtı təmiz içməli su ilə təmin edir. Və bu kəmərin tikintisi üçün Zeynalabdin Tağıyev öz vəsaitindən istifadə etmişdir. Məhz onun təşəbbüsü və maliyyə dəstəyi ilə Bakıda teatr binası inşa edilmişdir. Bir çox sənaye müəssisələri inşa edilmişdir. Azərbaycanlı qızlar üçün ilk dünyəvi məktəb açılmışdır. Və deyə bilərəm ki, müsəlman aləmində ilk dünyəvi məktəb məhz Bakıda Azərbaycanlı qızlar üçün Tağıyevin vəsaiti və təşəbbüsü ilə yaradılmışdır. Bakıda tramvay xətlərinin açılması da Tağıyevin adı ilə bağlıdır. Bir çox bugün Bakıya əlavə gözəllik verən, Bakının memarlığına töhfə verən gözəl binaların müəllifi, yəni ki, təşəbbüskarı məhz Tağıyev olmuşdur və Bakının müxtəlif yerlərində onun memarlıq əsərlərini biz görə bilərik və o, baxmayaraq ki, kasıb ailədə doğulub və o dövrün mühitində böyüyüb, amma onun Bakının gözəlliyini təmin etmək üçün xaricdən dəvət etdiyi memarlar onun mütərəqqi fikirdə olmasından xəbər verir. Qızlar üçün məktəbin açılması gələcəyə yönəlmiş bir addımdır. Hər kəs bilir ki, o yüzlərlə tələbəni Rusiya və Avropaya göndərməklə onların təhsil xərcini öz üzərinə götürmüşdür. Və bu da gələcəyə yönəlmiş bir addım idi. Gələcəyi düşünürdü.